Salamlar hamıya, bugün bize kim baxırsa, bugünlərim tortlar üçün ağ kremin hazırlamasını sizinlə paylaşıram. Bir neçə növdə hazırlanır, hər istədiyi kimi hazırlayır. Amma bugünlər tamam sadə bir üsulu hazırlamasını sizə göstərirəm. 4 ədəd yumurtanın ağını sarısından ayırıram. Çalışıram ki, içərisinə sarı düşməsin. Ağını ayırdım. Sarısı bizə lazım deyil. Çalışıram ki, qab, bu qab, bax, ağını tökdüyüm qab, yaş olmasın, içərisi yağlı olmasın, tamamilə quru olsun və təmiz olsun. Bir az, azca vanil əlavə edirəm, hamısını yox, çox bir az. Vanilin. Qaşığın ucunda azca duz. Müəyyən bir qədər, yenə də bir az qaşığın ucunda, çox az miqdarda limon duzu. Bir stəkan şəkər tozu. Mikserlə qarışdırırım. Təqribən 2 dəqiqəyə qədər qarışdırıram. Balaca qazına su əlavə etmişəm. Artıq su istiləşib, tamamilə qaynar deyil. Yəni, gözləmirəm ki, qaynasın. Müəyyən qədər istilik var. Yəni, buxarında bunu hazırlayıram. Hazırladığımı ehtiyatla suyun içərisinə qoyuram. Belə. Qaz tamamilə zəif oldu da yandırmışam. Amma yenə də diqqət edirəm ki, su qaynamasın. Diqqətlə baxıram, görəm ki, şəkər tozu tamamilə içərisində əriməyib. Əlimi də vururam, yoxlayıram. Yenə əlimi saxlamadan qarışdırıram. Yenə də yoxlayıram. Bir az qalıb. Bir az da qarışdırın. Artıq deyərsiniz ki, təqribən hazırda 4 dəqiqə qarışdırmışam. Yəqin ki, ekranda görsənir, tamamilə get-gedə qatılaşıb bu şəkildə. Sonra isə qaz sobasının üzərindən götürüb kənara qoyuram. Kənara qoydum. Sonra isə yenə də əlimi saxlamadan soyuyana qədər qarışdırıram. Əl vururam, görəm ki, hələ ki, qab istidir, ona görə qarışdırıram. Artıq qaba əlimi vururam. Görürəm ki, istilik yoxdur, istiliyi hiss etmirəm. Onda bilirəm ki, artıq kremim hazırdır. Mikserlə qarışdırmıram, artıq mikser bizə lazım olmur. Yaxından da görsədim, belə tamamilə qatılaşıb.
Tortların, bisküvitlerin arasına tort için vurmak olur, üstünü bezemek de olur. Çokları gül de hazırlar ve birçok bezekler de hazırlar. Soğucucu da 2 gün saklamak olur bezedikten sonra. 2 günden sonra ise diyerdim ki artık formasını yitirmiş olur. Onu da kaydedeyim. Bugün de hazırladığım bu kadar, sizinle paylaştım, bölüştüm. Siz de bildiklerinizi bana yazmayı unutmayın. Sağollaşmıram, yine de helallik deyirim.